Kardeş Sadri bu kadar da oğlum hapsiyle bağlı. Nasıl yapıldım mesleğim? Bak bu kontekste de ben bu hapse yanaşırım. Eğer gerçekten de Badıgadoğlu'nun her hansı bir emelinde cinayet tertibi varsa veya da buna ciddi esaslar şüpheler varsa bu Azerbaycan hükümeti, hükmü mavzu organları, istimdat organları tam objektif ve her taraflı istimdat atasında ve istimayette yaranan bu sualları, şüpheli sualları ortadan kaldırmak için onun hakkında hapis katı imkanının tedbirini değiştirmek. Azerbaycan onunla bu sərhədləri bağlıdır. Sədrət sərhəd buraxılış məntəqəsindən çıxmaq şərti ilə hava məkanına da alanlarına da, limanlarına da çox ciddi nəzarət var. Qubadi Bağdoğlu'nun yaşadığı yer də bəlumdur, şəxsiyyəti də bəllidir və istintaqa hər hansı bir maneçilik törətmək imkanı da yox. Buraxsınlar, həbs qəti imkan tədbirini dəyişdirsin, deyir ki, ev dustaqlığı ilə əvəz eləsinlər. İstintaq da şəffaf şəkildə, objektiv, hər tərəfli tam aparılsın. Əgər onun deyildiyi kimi, əgər əməlində hər hansı bir cinayət tərkibi varsa, o vaxtı əgər gerçəkdən də sübutlar, dəlillər ortaya qoyularsa, kim deyər ki, terrorda günah, terror əməli ilə məşğul olan bir adamı müdafiə edir? Əgər onlar istəyirlər ki, cəmiyyət fərqli mövqədə olsun, yolu budur. Və mən inanıram ki, enində sonunda hakimiyyət bunu başa düşəcək və bayaq qeyd elədim. O strateji səhv kontekstində səhvlərini davam etdirməyəcək. Və bu da bax, o strateji səhvlərin elementlərindən biridir. Və mən inanmaq istərdim. Mən az ümid edirəm ki, hakimiyyət gec də olsa bir nəticə çıxaracaqdır. Və mən bütün həbsdə olanlara, xüsusən də siyasi materiyalı həbsdə olanlara Allah qapılarını açsın deyirəm, azadlıq istəyirəm. Allah qapılarını açsın. Bu fikri bildirməyə də özünü boşluq. Bəli, bəli, mən təşəkkür edirəm ki, bu əlavəni etdiniz. Çünki Qubad bəylə bağlı mövzu neçə gündür ki, bizim gündəmimizdədir, müzakirə edirik. Və onun ev dustağına buraxılması əlbəttə ki, daha yaxşı variant olardı. Nəzərə alsaq ki, həm də xəstəliyi var, yüksək təzyiq və şəkər xəstəsidir.